xəritələrimizin üzərində bu bayrağın şəklini görmüşük. Bu hansı ölkənin bayrağıdır? Hansı ölkənin? Arkat you please. Birləşmiş Krallıq. Birləşmiş Krallıq. In English please. İngiliscə nə deyirik? Birləşmiş Krallığına. The United Kingdom. Yes, thank you. Thank you. Sit down, Arkat. Thank you. Okay. Now, today we shall speak about the United Kingdom. Biz bugünkü dərsimizdə Birləşmiş Krallıq haqqında danışacağıq. Okay. Biz hansı ölkənin dilini öyrəndik? Biz hansı ölkənin dilini öyrəndik və bu ölkə haqqında nələr bilirik? İndi baxaq görək biz bu ölkə haqqında nə bilirik, nələr bilirik? Now look at the map. İndi xəritəyə baxırıq diqqətlə. England. This part of United Kingdom is called England. Bu hissəsi Birləşmiş Krallığın. Bu hissəsi İngiltərə adlanır. Okay. What's the capital of England? İngiltərənin paytaxtı. Nuray, please. Yes, thank you. Sit down. This is the flag of England. Bu isə İngiltərənin bayrağıdır. Now this is the symbol of England. Bu isə İngiltərənin simvoludur. And this is the sites of England. Bu gördüyünüz yerlər isə, İngiltərənin görməli yerləridir. London Eye, Tower Bridge, Big Ben, The National Gallery. Bu gördüyünüz yerlər hamısı İngiltərənin yerləridir. Qızılgül, the Rose, the flag of England, okay, and the sites of England. Now look at the map. This part is called Scotland. Bu hissə isə Birləşmiş Krallığın bu hissəsi Şotlandiya adlanır. Now what's the capital of Scotland? Eldan, Edinburgh is the capital of Scotland. Yes, translate please. Tərcümə elə dediyin cümlələri. Edinburgh Şotlandiyanın paytaxtıdır. Yes, thank you. Sit down. Okay, Scotland, Şotlandiya. The flag of Scotland, yəni Şotlandiyanın bayrağı. Görürük, göy fonda ağ diagonallar. And the symbol of Scotland, Cecil, qanqal. And the national costume of Scotland, Şotlandiyanın milli geyimi. And the sites of Scotland, bu isə Şotlandiyanın görməli yerləridir. Okay? Yes. Now, this part of Scotland is called Northern Ireland. Bu hissəsi Birləşmiş Krallığın Şimali İrlandiya adlanır. Now, what's the capital of Northern Ireland? Northern Ireland. Aydan, please. Şimali İrlandiyanın paytaxtı haradır? Belfast, the capital of Northern Ireland. Yes, translate please. Tərcümə eləyək. Şimali İrlandiyanın paytaxtı Belfast. Belfast. Yes, thank you. Sit down. Okay. Northern Ireland, the flag of Northern Ireland, Şimali İrlandiyanın bayrağı. The symbol of Northern Ireland, Şimali İrlandiyanın simvolu, dovşan kələmi. The national costume of Northern Ireland, Şimali İrlandiyanın milli geyimi. And the sites of Northern Ireland və Şimali İrlandiyanın görməli yerləri. Okay, the last one is Wales. Axırıncı isə bu hissə demək Wales adlanır. Wales. What's the capital of Wales? Nəzrin you? Wales'in paytaxtı haradır? Cardiff is the capital of Wales. Okay, translate please. Wales'in paytaxtı Cardiff. Yes, thank you. Sit down. Okay, Wales. The flag of Wales. The symbol of Wales, Nərcis. Demək, ölkənin simvolu Nərcisdir. The national costume of Wales, Waleslilərin milli geyimi. And the sites of Wales. Və Walesin görməli yerləridir. Okay. How many countries are there in the United Kingdom? How many countries? Nuray, please. There are 4 countries. Yes, thank you. Sit down. Birləşmiş Krallıqda 4 ölkə var. Yes, thank you. Sit down. Okay, what's the capital of England? Tovrul, İngiltərənin paytaxtı haradır? London is the capital of England. Yes, thank you. Sit down. What's the capital of Scotland? Şotlandiyanın paytaxtı haradır? Edinburgh is the capital of Scotland. Yes, Edinburgh is the capital of Scotland. Yes. What's the capital of Wales? Sabina, you? Wales'in paytaxtı haradır? Cardiff is the capital of Wales. Wales, thank you. Sit down. Okay. Now, what's the capital of Northern Ireland? Abdullah, you? Belfast is the
Yani İrlandiyanın paytaxtı hara oldu? Belfast şəhəridir. Thank you, sit down. Okay. Now, where do the English live? İngilislər harada yaşayır? Ülfət, you? Yes, İngilislər harada yaşayır? Dedik, İngiltərədə yaşayır. Thank you, sit down. Okay. Where do the Scottish live? İçin you? The Scottish live in Scotland. Scotland. Thank you, sit down. Okay. Where do the Welsh live? Saadet, you? Welshlər harada yaşayır? The Welsh live in Wales. In Wales. Wales'da yaşayır. Thank you, sit down. Okay. Where do the Irish live? Nəzrin, you? İrlandiyalılar harada yaşayır? Irish live in Northern Ireland. In Northern Ireland, yes. Thank you. Sit down. Okay. Now, English. Yani İngilisler. İngilisler. What color is the English national costume? İngilislerin milli giyimi nələrdir? Nadir you. Baxın lövhəyə, look at the board. It is black and red. No, black and brown. Black and brown. Thank you. Sit down. Okay. How many colors are there in the national flag of England? İngiltere'nin milli bayrağında neçə rəng var? Nuray, There you. are two colors, white and red. White and red. Thank you. Sit down. Okay. Now, Welsh. Welshlər. What color is the Welsh national costume? Yani Wales'in milli giyimi nələrdir? Eldar, please look at the board and say, what color is the Welsh national costume? It is brown and white. Brown and white. Yes, thank you. Sit down. Okay. How many colors are there in the national flag of Wales? Wales'in bayrağında neçə rəng var? Wales'in bayrağında nədir? You, Akab? There are two colors, white, green and red dragon. Green, yes, and red dragon. Yes, thank you. Sit down. Okay. Now, Şotlandiyalılar. What color is the Scottish national costume? Yani Şotlandiyanın milli geyimi nələrdir? Şotlandiyanın milli geyimi nələrdir? Aydan, you? It is black and brown. Black and red. Black and red. Kırmızı ve qara rənglərdir. Okay. How many colors are there in the national flag of Scotland? Şotlandiyanın bayrağında neçə rəng var? Bax, bizim bu qrupumuz passivdir. Eldar, you answer please. There are two colors. There are two colors. There are two colors, blue and Not blue. Blue. Blue and white. blue and white. Tərcümə eləyək. Bayraqda neçə rəng var? Şotlandiyanın bayrağında iki renk var. Ağ ve mavi. Yes, thank you. Sit down. Okay, the last one is Irish. İrlandiyalılar. What color is the Irish national costume? İrlandiyanın milli geyimi nə rəngdədir? İrlandiya, Toğrul. It's blue and white and Blue, white and green. Yes, thank you. Sit down. How many colors are there in the national flag of Northern Ireland? Şimali İrlandiyanın bayrağında neçə rəng var? Nadir, you. Nadir, answer please. Şimali İrlandiyanın bayrağında neçə rəng var? Bayrağında. İngilizce cevap verir. It is. There are Two colors. two colors. What colors? Hansı rənglər? Hansı renkler? Hadi baxırıq. It is Baxın burada hansı rənglərdir? red. White and red. red. Enough. White and red. Thank you. Sit down. Okay. Now, new words and expressions. Yeni sözler ve ifadeler. Yani bizim bugünkü mətnimizdə bax bu yeni sözlər və ifadələrdən istifadə edəcəyik. Yəni bu sözlərimizi oxuyaq birlikdə məndən bərabər. Capital. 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 Place. Place. Tower. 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 Square. Square. Street. Street. Tourist bus. Tourist bus. Tourist bus. Tourist bus. Black taxi. Black taxi. Bell. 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 Drop. Drop. Letterbox. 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 Big bag. Big bag. Tourist bus. Tourist bus. Drop. Drop. Letterbox. Letterbox. Başa düşdünüz? Understandable. Yes. Tərcümələrini də lövhədə görürük. Capital paytaxt. Place soruşaq sizdən. Nəzrin. Qala. Qala, Nəzrin, you. Tower. Tower, yes. Thank you. Sit down. Atmaq, salmaq. Məşrubu atmaq. Nuran, you. Drop. Drop, yes. Səbinə. Məşrub qutusu. Letterbox.
Letterbox, Aydan, you, yer. Place. Place, okay. Saray. Saray. Palace. Palace, yes. Thank you, sit down. And the proper names. Proper names yani xüsusi adlar bizim mətnimizdə biz bayaq gördük həm ölkələrin adların, millətlərin adların, yəni bu aşağıdakı xüsusi adlardan istifadə edəcəyik. Onları da gəlin birlikdə bərabər tələffüz eləyək. United Kingdom. United Kingdom. Yes. London. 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 Bərabər deyil. St. Paul's Cathedral. St. Paul's Cathedral. Burada bir haşiyə çıxaq. Uşaqlar, bax burada gördüyünüz bu sırıtı, yəni bunu çox kilsələrin qarşısında görürsünüz. Bu Saint sözünün qısaldılmış mənasıdır. Yəni Saint müqəddəs deməkdir. İngiltərə tarixində, yəni onların tarixində ölkə üçün, xalq üçün yaxşı işlər görmüş insanların adı qarşısında Saint sözü işləndir. Biz bunu Saint George, Saint Andrew, Saint Paul's Cathedral sözlərində hamısında görürük. Və Saint nə oldu? Saint. Saint müqəddəs. Saint Paul's Cathedral. St. Paul's Cathedral. Okay. The National Gallery. The National Gallery. Milli Galeriya. Milli Gallery. Azərbaycan Rəsm Devri. The British Museum. The British Museum. Britaniya Muzeyi. Trafalgar Square. Trafalgar Square. Trafalgar Meydanı. England. England. English. English. Scotland. Scotland. Scottish. Scottish. Wales. Wales. Welsh. Welsh. Northern Ireland. Northern Ireland. Irish. Irish. Okay. England. English. England. English. Scotland. Scottish. Scotland. Scottish. Northern Ireland. Northern Ireland. Irish. Irish. Wales. Wales. Welsh. Welsh. Okay. Now answer my question. Queen Elizabeth. Queen Elizabeth. Birlikdə deyək yenə. Queen Elizabeth. Buckingham Palace. Buckingham Palace. The Tower. The Tower. The London Eye. The London Eye. The Houses of Parliament. The Houses of Parliament. Big Ben. Big Ben. London Bridge. London Bridge. Okay. Reading task yəni mətndən əvvəlki yönəltici suallar. Now answer my question. What's the capital of England? What's the capital of England? You in fact. London is the capital of England. Yes, London is the capital of England. Does the Queen live in Scotland? Kraliçə Şotlandiyada yaşayır. Abdullah No, yox. I don't know. No, she doesn't. She doesn't. Xeyr, o Şotlandiyada yaşayır. Okay. Where does the Queen live? Bəs kraliçə harada yaşayır? Kraliçə harada Sadət? Queen lives in England, in London, in Buckingham Palace. Okay, thank you. Now, text. Let's read the text and translate. Mətnimizi oxuyaq və tərcümə edək. Agil bilin, bir cümlə hamımız oxuyuruq. My name is Bill. Mənim adım Bill. Okay, Tovrul, I you. live in England. Mən İngiltərədə. Yes, Nazrin. It's a big country. İngiltərə böyük ölkədir. Arkadaşım. England. İngiltərədə çoxlu şəhərlər. İlçin, you. İzləyirik hamımız. London is the capital of England. London İngiltərənin paytaxtıdır. Eldar, you. There are many beautiful places in London. London'da çoxlu gəzməli yerlər var. Yes, Sadət, thank you. Queen Elizabeth lives in Buckingham Palace. Kraliçə Elizabeth Buckingham sarayında yaşayır. Yes, it is. It's a big Ben Trafalgar. No, Big Ben and the beautiful palace. Ora böyük və gözəl saraydır. Saraydır. Yes, Nuray. You can see many palaces in London. Siz London'da çoxlu turistlər görə bilərsiniz. They visit Big Ben, Trafalgar Square, London Bridge, the British Museum. Onlar Yəni turistlər Big Ben'ə, Trafalgar meydanına, London körpüsünə, Britaniya muzeyinə gedirlər. Yes, Səbinə, you. They go to different places in the tourist bus. Tourist bus. Onlar turist avtobuslarında müxtəlif yerlərə gedirlər. Okay, now You you. can see black taxis and red
Boxes in the street. Siz küçələrdə qara taksilər və qırmızı məktubları görə bilərsiniz. Yes, you Ülfət. I write letters. write letters. Letters nədir? Letters. I write letters to my pen friends. Letters to my pen friends and Drop them into a red letterbox in the street. Tərcümə elə. Mən dostlarıma məktub yazıb küçələrdəki Məktub qutularına atıram. Axırıncı cümləni sən oxu Ülfət. I love England. Mən İngiltərədə Axırıncı cümləni oxuyaq. I love London. Mən Londonu sevirəm. I love London. Mən Londonu sevirəm. Okay. Now look at the board. Please lütfə baxın və suallarıma answer my questions. Okay. Who lives in Buckingham Palace? Buckingham sarayında kim yaşayır? Səbinə yox. Who lives in Buckingham Palace? The Queen Elizabeth lives in Buckingham Palace. Yes, thank you. Sit down. Okay. Does the Queen live in England or in Wales? Kraliça İngiltərədə yaşayır, yoxsa OS-də? Geçin, yox. Yox, nə deyirəm mən? Deyirəm ki, kraliça İngiltərədə yaşayır, yoxsa OS-də? Sualıma düzgün cavab ver. Eldar, yox. Queen Elizabeth lives in England. England, yes. İçin təkrar elə, repeat please. Queen Elizabeth lives in England. Yes, thank you. Sit down. Okay. Who is the Queen of the United Kingdom? Birləşmiş Krallığın kraliçası kimdir? Who is the Queen of the United Kingdom? Queen Elizabeth is the Queen of the United Kingdom. Okay. Which places do the tourists visit? Nuray, you? They visit Big Ben, Trafalgar Square, London Bridge, the British Museum. Turistlər Big Ben'ə, Trafalgar meydanına, London Köprüsünə və Britaniya Müzeyinə gedirlər. Okay, thank you. Sit down. Thank you. Okay. Now we have got here more information about this palace. İndi bizim burada Buckingham Sarayı haqqında əlavə məlumatlarımız var. Bu məlumatları biz əlavə öyrənmişik, biraz da biliklərimizi genişləndirək. There are, I shall read and translate it for you. Mən onu özüm oxuyub sizə tərcümə edirəm, siz də mənə diqqətlə qulaq asırsınız. Yəni bu məlumatlar bizim üçün təzədir. Buckingham Palace, kraliçanın yaşadığı Buckingham Sarayı. There are two addresses in London that the whole world knows. Londonda iki ünvan var ki, iki yer var ki, onu bütün dünya tanıyır. One is 10 Downing Street, onlardan biri Downing küçəsi ondur ki, where the Prime Minister lives. Orada baş nazir yaşayır. The other is Buckingham Palace. O birisi ise Buckingham Sarayıdır. This famous palace was built in 1703 is the very center of London. Bu məşhur saray 1703-cü ildə tikilmişdir və demək olar ki, Londonun tam mərkəzində yerləşir. Buckingham Palace is like a small town with a police station, 2 post offices, a hospital, a bar, sports clubs, a disco, a cinema and a swimming pool. Yəni Buckingham Sarayı, kraliçanın yaşadığı bu saray elə bir ki, balaca bir şəhərdir. Orada 2 post idarəsi, bar, xəstəxana, idman klubu, disko, kinoteatr və üzgüçülük havuzu var. There are 600 rooms and 3 miles of red carpet. Orada sarayda 600 otaq və 3 mil qırmızı xalça var. 2 men work full time to look after 300 clocks. 2 nəfər insan səhərdən axşama qədər orada olan 300 saatin işləməyinə nəzarət edir. About 700 people work in this palace. 700 nəfər adam bu sarayda çalışır. Okay. The British Museum və Londonun görməli yerlərindən biri də Britaniya Müzeyidir. The British Museum opened in 1753, started from the collection of 3 rich men. Bu Britaniya Müzeyi çox böyük bir müzeydir. 1753-cü ildə 3 nəfər varlı adamın ora bəxş etdiyi kolleksiya ilə açılmışdır. The collection is enormous and covers ancient Greece, Rome, Egypt, China and Japan times. Burada yəni Britaniya Müzeyində yerləşən kolleksiya çox böyükdür və qədim Yunanistan, Roma, Misir, Çin və yaxın dövrlərini əhatə edir. Big Ben. Big Ben də, onu da qulaq dəftərlərinin üstündə hamınız görürsünüz. Bu da Londonun məşhur yerlərindən biridir. Big Ben is the name of the clock and the bell of the clock tower of the Houses of Parliament. Parlament binasında orada qüllələrdən birində yerləşir. Dünyanın ən böyük saatıdır. The clock and the tower bell has got names after Sir Benjamin Hall. Bu saatın adı Big Ben, Sir Benjamin Hall'un adından götürülmüşdür. He was a tall man. O çox hündür bir adam olmuş
Big Ben. Onun ləqəbi Big Ben olmuşdur. Yəni böyük Ben. So people know the clock as Big Ben. Beləliklə də insanlar bu saatı Big Ben kimi tanıyırlar. The tower.